Ermənistanda demək olar ki, hər gün etiraz aksiyası keçirilir. Ordumuz tərəfindən ərazilərimiz işğaldan azad edildikdən sonra Hadrut və Şuşa şəhərində qanunsuz yaşayıb Ermənistana köçən ermənilər yenidən İrəvandakı hökumət binası qarşısına toplaşıblar. Onlar hökumətin laqeydliyindən şikayətlənib, baş nazir Nikol Paşinyanın açıqlamalarını bəyənmədiklərini qeyd ediblər. Bəzilərinin isə danışıqlarına qulaq asanda necə də dəmir yumruğun həsrətində olduqlarını görürsən. Siz də onları dinlədikdən sonra fikirlərinizi şərh bölməsində bildirə bilərsiniz. Videonu paylaşaraq daha çox insanın bu həqiqətlərdən xəbərdar olmağına kömək edə bilərsiniz. Mənik Şuşet. Asım var. Mən Şuşa şəhərində yaşayırdım. Azərbaycan və Ermənistan hökumətlərinin son bəyanatlarından çox narahatıq. Azərbaycan Qarabağ ermənilərinin inteqrasiyasını elan edir. Onlar bizim bununla barışmağımızı istəyirlər və elə bilirlər ki, bizim başqa yolumuz yoxdur və biz onlarla assimilasiya etməliyik. Bugün Azərbaycan ordusu Qarabağdadır. Dəhşətli haldır ki, Qarabağın ictimai təşkilatları azərbaycanlıların bu əraziləri tərk etmələrini tələb etmir. Ermənistan hakimiyyəti Azərbaycanla sülh müqaviləsi bağlamaq istəyir. Sülhün olması yaxşıdır. Sual budur ki, biz buna hazırıq ya yox. Ordumuz hər zaman qisas almağa hazır olmalıdır. Qarabağın Azərbaycana məxsus olmasına dözmək məcburiyyətində qalacağımız sadəcə gülüncdür. Bahancımir Qarabağ, Hadrutu verə dərzin elə. Biz Qarabağa, Hadruta qayıtmağı tələb edirik. Amma burada heç kim bizə fikir vermir. Həqiqətən ümid edirik ki, hakimiyyət bizim problemlərimizi həll edəcək və biz Hadrut şəhərinə qayıdacaq. Bu bizim əsas istəyimizdir. Mənim 85 yaşım var. Hadrutun Arefşad kəndində müəllim işləmişəm. Yaralarımız dərindir. Onları kim müalicə edəcək? Bugün biz bura toplaşmışıq və Ermənistanın hakimiyyət orqanlarından xahiş edirik, tələb edirik, bizə ev verilsin. Onlar bizim Azərbaycanın bir parçası kimi yaşamağımızı istəyirlər. Biz bunun əleyhinəyik. Hayastani qaravarçunu antarbir ağatmam Artsaxı joğurtu ilə qatmam o antərüçan amatnel. Ermənistan hakimiyyəti Qarabağ sakinlərinə biyanə yanaşır. Onları taleyin ümidinə buraxıblar. Biz Nikol Paşinyana bütün beynəlxalq strukturlara Hadır şəhərinə qayıtmağımıza və ya qaçqın statusu almağımıza kömək etmək üçün müraciət etdik. Lakin indiyədək heç kimdən cavab almamışıq. Paşinyanın Qarabağ Azərbaycanındır deməsi dəhşətlidir. Ermənistan hakimiyyəti Qarabağdakı vəziyyət və Qarabağ sakinlərinə münasibəti barədə bizə hər gün məlumat verməlidir. Onlar hərəkətə keçməlidirlər. Çünki bütün dünya bizi tək qoyub. Kanalımıza abunə olaraq bizə dəstək olun və hər gün ən yeni xəbərlərdən xəbərdar olun.